Bilirsiniz, hal-hazırda Rusiyanın hər hansısa bir formada müdaxilə edəcəyini əməli olaraq mən real görmürəm. Hansı ki, Rusiya-Ukrayna müharibəsi fonunda Rusiya ikinci bir cəbhənin açılması və müdaxiləsi ilə bağlı bir planının olmadığını deyə bilərik. Yəni, hal-hazırdakı cari dövr. Ancaq bu Rusiya-Ukrayna müharibəsi bir nəticəyə çatdıqdan sonra mütləq şəkildə Rusiya bununla bağlı Ermənistana qarşı addımlar atacaq. Və bir məsələ də var ki, getdikcə vəziyyət Rusiyanın daha çox əleyhinə işləyir. Birinci növbədə bilirsiniz, artıq gələn aydan Zvartnots hava limanından məhz Rusiya sərhədçilərinin çıxarılması nəzərdə tutulur. Və ondan sonraki dönəmdə artıq bilirsiniz, digər ərazilərdə olan sərhədçilər və 102-ci hərbi bazanın taliyi ilə də bağlı çox ciddi suallar mövcuddur. Hətta Rusiya tərəfi də artıq bunu etiraf eləməyə başlayır. Əgər əməli tədbir görülməzsə, məhz Rusiya tərəfindən, mən hesab edirəm ki, bu elə Ermənistan hal-hazırdakı xətti, tutduğu xətti davam etdirəcək. Artıq Rusiyanın müəyyən mənada, bilirsiniz, təkcə hərbi müdaxilə ilə deyil, bilirsiniz, ciddi şəkildə iqtisadi açılığı da var Rusiyadan. Hər hansısa bir o iqtisadiyyatla bağlı maddi və yaxud da ki, digər təsir mexanizmləri var. Əməli olaraq onların da bir təsirini görmürük. Bax, problem buradadır. Və Ermənistanın istər enerji asıllığı və digər faktorlar var ki, məhz Rusiya hal-hazırda təkcə hərbi müdaxilə deyil, onlarla da bağlı addım ata bilər. Çox təəssüf ki, bunu da görmürük. Sadəcə olaraq siyasi rəhbərliyin müəyyən bəyanatları çərçivəsində və ancaq xəbərdarlıqlardan ibarət. Və bu da ki, yaxşı, nəinki region üçün, eyni zamanda Rusiyanın gələcəkdə Ermənistandakı hərbi mövcudluğu ilə bağlı ciddi problemlər yaradacağına işarədir.